Ukrayna hərbi dəniz qüvvələri Berdyansk limanında Rusiyanın Qaradəniz donanmasının Orsk adlı nəhəng desant gəmisinin məhv edildiyini bildirib. Rusiya mətbuatının bildirdiyinə görə martın 21-də limana daxil olan gəmi şəhərə hərbi texnika gətirib. Rusiya Müdafiə Nazirliyi hələ ki Orsk gəmisinin məhv edilməsinə dair məlumatla bağlı şərh verməyib. Məlumata görə Qaradəniz donanmasının Orsk gəmisi 1968-ci ildə salınıb. Açıq mənbələrə görə onun işçi heyəti 55 nəfərdən ibarətdir. Gəmi 313-dən 440-a qədər əskər daşıya bilir. Sosial şəbəkələrdə sahilə yan alan gəmidəki güclü yanğının baş verdiyinə dair foto və video sübutlar yayılıb. Zaporijiya vilayəti administrasiyası gəmiyə səhər saat 7-də hücum edildiyini bildirib. İddialara görə Berdyansk limanında daha 2 gəmi zədələnib. 3000 ton yanacaq olan çən sıradan çıxıb. Yanğın silah-sur satan barına keçib. Qurbanların sayı barədə məlumat verilmir. Orsk gəmisinin yaxınlığında hansı gəmilərə zərər verildiyi də məlum deyil. Rusiya Müdafiə Nazirliyinin Zvezda kanalı bundan əvvəl Orsk gəmisindəki yükün Berdyanskda liman kranları ilə boşaldıldığı barədə məlumat vermişdi. Limanın mütəmadi olaraq Ukraynaya məxsus Tochka-U taktiki raketləri ilə hücuma məruz qaldığı iddia olunub.